Evden çıxdım, uşağı götürüb gətirirdim ki, möhkəm atacaqlar. Məni gördü atdı da, yoxsa atmıyor. Əlindən tutmuşdum, iki dənədir, bax ikisindir. Belə də iki taydır. Heç özümü hiss eləmədim, uşaq dedi, o yağım deyəndə. Qayıtdım, uşağa cümdüm. Sonra burada gördüm ki, yağım yerimir. Baxdım ki, qan tökülür. Orada çəpərin oğlu Azik gətirdi. Yağımı qanını görəndə bağladılar. Nə başarı buralarda, nə bələ bilmirik, nə yurtda oxtura bilmirik. İkisindən də səriyyələr qalmış. Mənə var, mən yenə gizlənirəm, amma uşaqlar qorxur, getmirlər. Ya birədir qutarsınlar, biz də yaşayaq düzəməli. Gündə zulüm çəkir, qaçırıq, oraya buraya giririk. Öyüdür, papa buradan girib, buradan da bəhər çıxıb da, ona görə. Hamamı da dünə gəlib, şimdi şeyini yığıb aparmış, düzəltəsin, dedim, az bırax başını, bırax. Az başını bırax, abəl görürsən, qoymurlar yaşamağı. Yenə aldı apardı, suda da gəldi, gördü, erməni atıq, düzəldənmədi, çıxdı, var deyikdi. Baxın, mən nə hal edim, erməni çıxıb, uşaq gəldi, qaçırdıb, gəliyirdim. Heç eşi içmək. Onu sarsa izdən imamdada, boğa körü haqqıtəli deyilməyirik. Baxa, çıxma başlayın, kim karşıqı gətir, içəri qorum uşaq üçünə gedir. Çox, çox, Allah haqqı. Bax, 18 heyvanımızı apardılar. Gədiyə apardılar. Gədiyə nə qədər pul töhtü yazıq. Bakıdan erməni gətdi, dəyişdi, ondan sonra siz gəldi. O təpə olur yol var, hamısı ermənin baxar. Ermənin yolu. Dərin qazıblar. On yedi yaşı var idi. Qapıda vurdu, öldürdü. Gördü ki, uşaq yıxıldı. Sən boynun dalına deyib, başında 9 dəfə fırlanmış. Hayır, balansiya çatdırana kimi keçindi. Onlar orada danışır. Söhbət eləyəndə biz burada işləyirik onu. Heç buraxa bilmərik onu uşağı. Elə gör, nəzarətdəcəz. Ay uşaq bəyərir, dur, ay uşaq qoyma. Elə içəri doldurur, bax, belə qoymuruq. Uşaq eşək. Heyvan aparırıq, biz qorxa-qorxa çəpərənin dibinə sinə-sinə edirik. Onu haraya çıxsa o otaraq yerimizi o görür, atır. Oradan çat edəndə stolun qravatın altında diriləcək. 3 yaşına atıyor. Uşaq, atılan kimi burada yenə, bax, orada atılsın, burada sıraz qalxayacaq o. Ancaq bir həftə biz zulüm çəkdikdə, ana. Bu gəlinlər də qorxur. Gəlinlər gün orada olanda, deyirdim, amma heç arı yetməyəm, biz qorxuruq. Hər tərəf dedi, kürəm də dedi, biz böyüdə təkcək bura bilmərik. Miniyə düşüb, burada bax, bu tanıqsal dediyimiz yerdə heyvanı qaytararın da qıçasını minə aparırıq. Mən də dalına getdim ki, qaytarım, orada şeycə gətirib düzdürək. Nə arzı, mən də çaydan belə hoppanadım, paramoy minənin üstə çıxdım. Yazıq kilimin üstündə. 5 ay şəhəm kəsə balıncada yatdım, bir dənə kömək olmadı. O 5 ayda, bax, belə qapının malını, heyvanını satdıq, hamısını bax ona döydük. İynə dərməyənə verdim, onun qıçasına verdim. Bir dənə kömək də olmadı. İndi o deyir, bəzi doktora deyir ki, sağa maşın düşür. Gedirəm, dokumenti aparırım. Oraya, orada da deyil, sağa düşmür maşın. Vayinin da olanda olmuşsun. Bu bəhər bax, göründü mən buradan nə qətdə, o bəhər asfaltdan çıxdığınız yerə kimi mən buradan peşqom hasada böyrümdə hoppana edirim o. Otorda hamısı yanıb gedir. Hamısı yanıb gedir. Erməndən gəlir. Fəhləliyə gedir, 3 gün olur, 2 gün olmur. Olmayan günü də həmən xulxaşlanır. 6-7-yə keçirlər deyil, biz zulüm içində böyüdür, ya Allah haqqı. Zulüm da var, zulüm da. Və nə qədər əsməcə tapıbsa, gecə səhərə qədər səyaxlayır, tudurqalar keçirir. 2-3 uşaqdır, sabah vətəni qoruyan o olacaq, mən yox. Amma özümün bir xozman, bir köman olsa, bir şəraitim olsa, qızımızı uşaq apararam. Bilərəm, mənə yoldaşım deyil, də qalın, mən vətənimi heç vaxt darda qoymaram ki, mənlə barabar mənim yoldaşım da giysin. İki uşağa bir də mənə bir gün ağlansın.